Ortada olan reallıq bundan ibarətdir ki, əslində nə müharibə bitibdir, əslində nə Ermənistan kapitulyasiya olunubdur, nə sülh var, nə müharibə var. Ermənistan qərbdən və Rusiyadan istədiyini ala bilmir. Ona görə də düşünür ki, sülh müqaviləsini imzalamaq onlar üçün ağır olar. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Azərbaycan Milləti Demokrat Partiyasının sədri Qələndər Muxtarlı söyləyib. Reallıq bundan ibarətdir ki, Rusiya sülh məramlı deyil və bölgədə sülhün olmasına nəzarət edən hərbi kontingent rolunu oynamır, deyə o əlavə edib. Ortada olan reallıq bundan ibarətdir ki, əslində nə müharibə bitibdir, əslində nə Ermənistan kapitulyasiya olunubdur, nə sülh var, nə müharibə var belə götürəndə geniş mənada və ən pis məsələlərdən biri də ondan ibarətdir ki, artıq heç kəsə sir deyil ki, Rusiya bu da sülh məramlı deyil və sülhün nəzarəti həyata keçirən hərbi bir kontingent rolunu oynamır. Əslində sülhə ən böyük təhlükə yaradan da qüvvəyə çevrilir. Mən əlbəttə bu sərhəddə yaranan bu vəziyyəti və yeni bir müharibə təhlükəsi ilə əlaqədar olaraq bu ortada olan situasiyanı belə qiymətləndirə bilərəm ki, bir neçə versiyalar mövcuddur və bu versiyalar içərisində bizim regionda sülhün olmamasında, Ermənistan-Azərbaycan sülh sazişinin imzalanmasında maraqlı olmayan qüvvələr tərəfindən heç şübhəsiz ki, bu hadisə qızışdırılır. Bu Ermənistanın özünü də qüdrət tapıb həyata keçirəcəyi bir hərbi aksiya deyil. Ermənistan bunu edəcək qədər cəsarətə və imkana malik qüvvə deyil. Amma Ermənistan əlbəttə həm Avropadan müəyyən müddətdə narazı qalır, istədiyini ala bilmir. Həm Rusiyadan müəyyən müddətdə narazı qalıb istədiklərini ala bilmir. Və bu vəziyyətdə də sülh prosesinə getmək istəmir. Çünki bu şərtlər çərçivəsində düşünür ki, sülh müqaviləsini imzalamaq onun üçün çox ağır bir nəticələrə səbəb ola bilər. O cümlədən müəyyən şirinləndirici qüvvələr var, Fransa var, İran var, Rusiya var. Hərəsi müxtəlif tərəfdən öz maraqları baxımından Ermənistana bu imkanı tanıtmırlar. Ona görə də bir neçə amil var ki, bu amillər üzərində dayanmaqda xüsusi fayda var.